Şabran'daki küçelerden birine 2016. yılın April döyüşlerinde şehit olan Küçük Gizir Babək Abidov'un adı verilib. Küçənin açılışıyla bağlı rayon mərkəzində tədbir keçirilib. Tədbirdə Şabranın Zeyvə kəndində anadan olan Babək Vəfadar oğlu Abidov'un April döyüşləri zamanı göstərdiyi igidlikdən danışılıb. Şəhidin atası Vəfadar Abidov göstərilən diqqət və qayğıya görə minnətdarlığını dilə gətirib. Sonda üzərində şəhidin əks olunan lövhəsinin açılışı olub. Qeyd edək ki, Babək Abidov 2 April 2016-cı ildə qəhrəman şəhid olub. O göstərdiyi qəhrəmanlığına görə ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif edilib. Mərkəzi Amerika ölkəsi olan El Salvador'da Carla Lise Turquios adlı jurnalist öldürülüb. Kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə El Economista jurnalında müxbir kimi çalışan qadın jurnalist evindən qaçırılıb. Onun cəsədi bir neçə saat sonra paytaxt San Salvadorun şimal-şərqində yol kənarında tapılıb. 33 yaşlı Carla Lissetin oğlu və həyat yoldaşı evə gələndə onu tapmayıb və jurnalistin telefonuna zəng çatmayıb. Roman Katolik kilsəsinin baş yepiskopu Jose Luis Escobar Alas cinayəti cəmiyyətə qarşı vəhşi hücum kimi qiymətləndirib. Sabah Konstitusiya Məhkəməsi prezident seçkiləri ilə bağlı qərar verəcək. Azərbaycan Respublikası prezidenti seçkilərinin nəticələrinin rəsmən elan olunması ilə əlaqədar Sabah Konstitusiya Məhkəməsinin plenumunun iclası keçiriləcək. Konstitusiya Məhkəməsi Azərbaycan Respublikası prezidenti seçkilərinin yekunlarını səs vermə günündən sonra 14 gün ərzində rəsmən təsdiq etməlidir. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan Dilqən və Şahbazla görüşüblər. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova bu barədə məlumat verib. O qeyd edib ki, təmsil etdiyi qurumun nümayəndələri martın sonu və aprelin əvvəlində Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə bir neçə dəfə baş çəkib.